İranın bir grup yüksək rütbəli hərbiçisi Ermənistana gəlib. Kanal 13 Modernaza istinadən xəbər verir ki, Ermənistan mətbuatı İrəvanın Zvarnots hava limanında enən təyyarədən ona yaxın yüksək rütbəli zabitin düşdüyünü yazır. Qeyd olunur ki, İranlı generalların İrəvana gəlişi Ermənistan-Azərbaycan sərhəddindəki gərginliklə bağlıdır. Konkret hansı məqsəd və ya təkliflə çıxış edəcəklərini söyləmək çətindir. Lakin, bölgədəki hərbi siyasi gərginliyin İranın narahat etdiyi şübhəsizdir deyə məlumatda qeyd olunur. Xatırladaq ki, bir neçə gün əvvəl İran parlamentinin Milli Təhlükəsizlik və Xarici Siyasət Komitəsinin sədri Mustafa Zolnuri Ermənistan-Azərbaycan sərhəddindəki vəziyyətə toxunaraq İran İslam Respublikasının bölgədəki hər hansı bir dəyişikliyi qəbul etmədiyini vurğulamışdı. Əgər Ermənistan ərazilərinin bir hissəsini almaq istəsələr, sərhədlərimiz dəyişiləcək. Yəni, bir problemimiz olacaq. Bu bizim üçün məqbul deyil. İran İslam Respublikasının Ermənistanla olan ortak sərhədi qorunmalıdır deyə Mustafa Zolnuri deyib. Siyasi şəhsçi Asif Nərmanlı deyir ki, İran hərbçilərinin Ermənistana hərbi yardım təklifi ilə gəldiyi də istisna deyil. Tehran üçün Rusiyadan və kollektiv təhlükəsizlik təşkilatından dəstək ala bilməyən Ermənistana kömək etmək, bölgədə mövqelərini gücləndirilmək baxımından yaxşı fürsətdir. Tehran, Nikol Paşinyanı bölgədə Bakıya qarşı mübarizədə İrəvana kömək edəcək yeganə gücün İran olduğuna inandırmaq istəyir. Qarabağ müharibəsindən sonra İranın bölgədə həm də çirkli pulların yığılması mexanizminə ciddi zərər dəyib və Tehran bütün vasitələrlə itirdiklərini bərpa etməyə çalışır.